Salam, hər vaxtınız xeyir olsun sevgili tamaşaçılar. Xoş gördük sizi Etiraf proqramında. Bir həftədə artıq ötüb keçdi, özü də bir göz qırpımında. Və budur, yenidən sizin görüşünüzə gəlmişik. Əlbəttə ki, əlboş gəlməmişik. Yenə də Etiraf öz şirin xatirələri ilə, öz qonağının sözü ilə, söhbəti ilə və düşüncələri ilə, əlbəttə ki, etirafları ilə sizin qonağınızdır. Qonağımızı hamınız yaxşı tanıyır. Müsafirimiz Azərbaycan Dövlət Musiqili Komediya Teatrının aktrisası, Respublikanın əməkdar artisti, öz rolları ilə, özü də necə rolları ilə, şən, gözəl rolları ilə bütün tamaşaçıların ürəklərini ələ alan hamımızın sevimlisi Günnar xanım Salmanovadır. Günnar xanım, xoş gəlmişsiniz. Çox sağ olun. Necəsiz? Allaha şükür, yavaş yavaş. Özünüzü necə hiss edirsiniz? Laf yaxşı, laf yaxşı. Günnar xanım, ay, ümumiyyətlə etirafa münasibətiniz necədir? Yaxşıdır, pis deyil. Burada nə var ki? Yaxşıdır. Ümumiyyətlə qapalı insansınız, yoxsa ürəyinizdəkiləri açırsınız? Yox, ürəyimdəkiləri açan deyirəm, biraz qapalıyam. Xasiyyətcə deyəcəksiniz, xasiyyətcə. Xasiyyətcə sakit insanam, İlham müəllim, çox sakit insanam. Demək olar ki, mən ilanla yola gidəsə adamam. Çox sakit insanam həyatda, heç kimdən işim yoxdur. İşdən evə, evdən işə, rollarımı oynayıram. Evlə məşğulam, da belə. Əgər mənim çöldə işim yoxdursa, mən heç aylarla mən çölə çıxmaram, elə evdə oturaram. Səhv edəmirəmsə, siz səmimi insansınız, ondan sonra, necə deyim, mehriban insansınız, ondan sonra siz, necə deyim, o xayınlıq mı, o paxıllıq mı, o məhfumlar sizə yad olan bir xüsusiyyətlə. Əlbəttə, onlar məndən çox-çox uzaqdadır. Və diliniz də şirindir. Və ürəyiniz də kövrəkdir, mən onu gözəl bilirəm. Bəs bu sizə mani olmurmu? Siz sonradan sizin səmimiyyətinizdən istifadə edənlər olurmu? Nə bilim, mən çox söz danışan duyuram. Bəlkə də, nə bilim, deyə bilmərəm. Ola da bilər, olmaya da bilər. Mən çox xoşlamıram, çox da ürəyimi açım, danışım. Belə kim gəldi, nə harada gəldi, yox. O barədə biraz yığcamam, belə açım Ahmeda. Yox, məsələn, ürəyimi aça bilərəm, məsələn, siz verilişdə mənə sual verəndə, sizə danışa bilərəm. Məsələn, evdə öz ailəmə danışa bilərəm, evladıma danışa bilərəm. Amma, nə biləm. Yəni, yerində. Yerində. Bilirsiniz, indi insanlara inanmamaq da olar, inanmamaq da olar. İnanmaq da olur, inanmamaq da olur. İnan, hə, ikisi də o da olur, bu da olur. Amma insanları tanımaq çox çətindir. Getdikcə çox çətindir, çox qəlizdir. Çox çətindir. Günnar xanım, musiqili komediya gülüşdür. Bəli. Tənqiddir. Bəli. Yumordur. Hansısa negatif bir halı tənqid ətəşinə tutaraq güldürürsən. Amma bu obrazı, məsəl üçün, necə deyim, yaradırsan. Bunu tənqid ətəşinə tutursan. Və sizin özünüzü necə? Heç tənqid ətəşinə tutan olubmu? Açıq etiraf edin. Açığı deyirəm. Valla açığı deyirəm. Yox. Yox, olmayın. Olmuyor. Çünki mən o hərəkətə yol verməm şamaxı, kimsə məni tənqid ətəşinə tutsun. Mən həmişə böyük kiçikin yerini bilən olmuşam. Hamıyla necə var, elə danışmağı bacaran insana. Günan xanım, aktrisa olmaq sizə hansı çətinliklər yaradıb? Nələrə mani olub? Heç nəyə mani olmayıb. Mən bu sənətə sevib gəlmişəm. Heç nə mani olmayıb. Ürəyim istədiyi ki, rollər oynamışam. Arşın Mallan da Gülçəhrə, Olmasın Bu Olsun da Gülməz. Dahi Süleyman Ələsgərovun bütün əsərlərini, Fikrət Əmirovun bütün əsərlərini, Vasifat Gözəlovun bütün əsərlərini, Teatr Musiqili Komediya Teatrında o əsər getməsin ki, mən orada oynamayım. Axırıncı əsərdə oynadığım Rəşad Nuri Güntəkinin Bir Günlük Siğəsində Zöhrə obrazını oynamışam. Amma yox, mən istədiyim
roller oynamışam. Məsələn, Qaynana tamaşasında iki obraz oynamışam. Afəti, bir də Sevdanı. Ondan sonra Qızıl Toyda həm Gerayinanı oynamışam, həm Cüzünü oynamışam. Ondan sonra nənəmin Şahlı Qışı Vasifatı Gözəlovun. Orada həm Nazan oynamışam, həm Billurəni oynamışam. Ona görə elə olur ki, bir tamışda mən iki obraz oynamışam. Günah xan, heç açıq etiraf edin, heç ürəyinizdən gəlinmi ki, əşi, bu atım bu sənəti, gedim səhnədən kənarda özümə bir gün ağlayım. Heç vaxt. Yox, heç vaxt. İlhan Məli, mən xarici dillərin üstündə oxuyurdum, İngilis dili fakültəsində. Orta məktəbi qurtaran kimi ora qəbul oldum. Amma bu sənət məni çəkdi. Bu sənət çəkdi. Mən konservatoriyada müəllimim Elmirə xanım Quliyev idi. Bizim əməkdar aktrisamdır. Çox gözəl vokalistadır Elmirə Quliyeva. O mənə dedi ki, qızım, İngilis dilini atma, onu Qutaşlıra gəlib bura girərsən. Amma mən dözmədim. Getdiyimci sənət universitetinə qəbul oldum. İki il mənə Elmirə xanım dərs dedi. İki ildən sonra Allah qəni qəni rəhmət eləsin, mənim gözəl müəllimim. Lütfi Erman üçün mənə dərs dedi. Sonra da özü gətirdi təyinatına, Musiqili Komediya Teatrına. Amma istəyirdi Opera Balet Teatrına barsın, mən orada işləyim. O Köroğlunu hazırlayırdı, yox. Mənim hazırlayırdı, məndəki Nigarı. Ona isə icazə vermədilər bizim teatrın direktoru. Mən Opera Balet Teatrına gedim, elə oldu, isinişdim, qaldım. Həmşə də dedi ki, sən o teatrda 2 il, 3 il işləyəcəksən, ondan artıq işləyəcəksən. Elə oldu, üzüm gözüm öyrəşdi, qaldım, getmədim. Günah xanım, sir deyir ki, sənətdə olan xanımlar ailədə bəzən çox çətinliklərlə razılaşır. Əlbəttə, o sir deyil, bəli. Bu, bəli. Ham, bütün sənətdə olan adam. Mən də ailə bu yəqin ki, sizdən də yan keçməyib. Əlbəttə. Gəlin, bir balaca ailəniz haqqında danışaq. Əlbəttə. Deməli, ailəmiz haqqında danışım. Mən ailənin böyük evladıyam. Atam müəllim olub, anam evdar qadın olub. Məndən sonra iki oğlan, sonra iki qız. Qardaşlarım hal-hazırda, Almatıda yaşayırlar. İndi gidənlərdən deyir, onlar işlədik, 83-cü ildə hələ əskəriyini qutarıb orada qaldı. Kamran qardaşım əskəriyidən sonra orada xalq təsərrüfatı institutunu oxuyub orada qaldı. Ənvər qardaşım gəldi, burada İncəsənət Universitetinin rejissorluq fakültəsinə qəbul oldu. Opera Balet Teatrında işlədi. Nəsə ora dəvət aldı, oran Alma Ata Opera Balet Teatrında hal-hazırda işləyir. Hə, evin böyük evladı mənəm, düzdür, o sözünüzü gəlirəm ki, dediniz ki, ailədə əgər icazə. Bəli, mən də ailə qurdum, həyat qurdum. Əgər mənə desəydilər ki, işləmə, əlbəttə mən teatrda işləməzdim. Mən İncəsənət Universitetində müəllim işləyə bilərdim. Dörd fəndən dərs deyə bilərdim. Vokal, aktyor sənəti, səhnə hərəkəti, səhnə danışığı. Özü mən üstü fədlənmə diplomu ilə qutarmışam. Dörd fəndən dərs deyə bilərdim. Sonra kitabxanaçılıq texnikumunda deyə bilərdim. Məsələn, bizim APİ-nin, indiki APİ Universitetin, orada bəzi fakültələri var, etika, estetika, mən onlardan dərs deyə bilərdim. Və s. və s. Bəs nə oldu? Nə oldu? Mən qaldım, öz sənətimdə işlədim. Mən, yəni, sual elə bilirsiniz ki, mən sənətimə görə ayrılmışam. Bəs nəyə görə? Yox, yox. Yox, əzizim, yox. Bəzən elə olur ki, sənətə görə ayrı olurlar. Yox canım, yox, adam heç vaxtı düzdür, mən sənətimi nə qədər sevsəm, insan ailəsini sənətə qurban verməz. Çox gözəl fikirdir. Amma bəzi insanlar gəlirlər, bəzi aktrisalar gəlirlər, deyirlər ki, mən ailəmi sənətimə qurban vermişəm. Yox, o düzgün deyir, yox, o düzgün deyir, o düzgün deyir. Mən deməli, uzaq adama ərə getirəmişdim ki, mənim qaynatam anamın əmsi oğlu. Qaynatam 2 yaşından yetim qalıb, mənə anamın atasanası saxlayıb onu böyüdüb. Mənim qaynanamı nənəm alıb onu içəm. Biz yaxın qovum olmuşuq. Yox, mən getdim, ailə qurdum. Birinci kursa nişanlandım, ikinci kursa getdim, üçüncü kursa evladım oldu. Dördüncü kursda ayrıldı. Yox, yox, yox. Beşinci kursda mənim oğlumun 2 yaşı vardı, institutu qurtardım. İnstitutu qutardım, sonra mən ayrıldım. Heç mən özüm, heç məhkəmədə zatım, elə şey bilmirəm. Nə üçün günah qalın? Atam özə ərsəsini verdi. Bu səbəbi nədir bunun? Açıq etiraf edəyək də. Səbəbi odur ki, biz bilməmişik. O bir, nədir,
kadın diyeyim de, birine de kadınla görüşürdü, bir kadınla yaşıyordu. Ona göre de onu evden evlendirdiler ki el çeksin. O da demişti Gülnara alsız, ben ondan el çekeceğim. Neyse aile söhbətləri başladı menere gidenden sonra odur budur. Siz dözmediniz. Dözmedi deyince ben çok dözdüm. Ben dözdüm. Ben onların evinde Bakıda bir 3 ildən yuxarı 4 ilə çəkən yaşadım. İkinci kursun əvvəlində mən getdim də. 4 ilə yaxın mən orada yaşadım. Dözdüm, dözdüm, dözdüm. Heç kimə də nə anam bilirdi, nə atam bilirdi. Mən dərdimi sərimi heç kimə demirdim. Demirdim. Hamısını burada, burada. Yoldaşınız həmin qadından ailə qurdu mu sonra da? Yox. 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 Heç indiyə qədər qurmayıb. Qurmayıb. Yox. Bəs evladına kömək edirdi mi? Siz nə danışırsınız? Heç onun ayağını bir naska alıb, əlinə bir konfet verməyib. Mən o vaxtı ona bir sual verdim. Onda elə ayrılmamışdı. Və evə ayda bir dəfə, iki dəfə gəlirdi. Nədir? Elə bir günən ki, qonşudur, gəlib, qonaq gəlib. 5 dəqiq oturub anasına söhbət edib, çıxıb gedib. Mən o yüzden, mən oca yoldaş bilmirdim. Mən bilsədim bu arvat saxlayır, hansı qızı özünü bədbətdi. Heç kim. Heç kim. Heç kim. Mən ona bir dəfə sual verdim ki, dedim, sən oğlunun ayağına bir cıra alıb, əlinə bir konfet vermişsən. Heç bir dəfə onu qucağına götürüb oynatmışsan. Mən nə desə yaxşıdır. Dedi, hə, sənin üstü olanda onu mən bir dəfə götürüb qucağımda oynatmışam. Ata öz balasını bir dəfə götürmüşəm. Amma indi, indi dil ağzında pişmirməyən balam mənim oğlum. Bəs Günah xanım, indi sizin... Sizin xəbəriniz yoxdur. Mənim oğlumun toyundan qabaq o barışmağa gəlmişdi, gəl barışaq. Toydan qabaq. Bəli, gəl barışaq. Mən ona bilirsiniz nə sual verdim. Dedim, sən mənə uşaq körpə vaxtı lazım idin. İndi mən səni neynirəm. Sən mənim nəyimə lazımsan. Mənim evladım da var. Əzəbəzətdən oxutmuşam da. Mənim sənətim də var, evim də var. Sən mənə lazım deyirsən bu yaşdan sonra mən səni neynirəm. Kim olsaydı mənim kimi cavab verərdi? Bəli, həyatı düzgün başa düşən insan və sizin kimi cavab verə bilərdi. Deməli, bir 86-cı ildə barışmaq istəyir mənəm. Bir 89-da, bir 90 neçədə, bir də oğlumu toyundan əvvəl. Günah xanım, yəqin ki, sizin qaynananız var idi, baldızlarınız var idi. Bəs onlar sizə köməkli gelirdilər mi? Çünki tək anı üçün özə sənət adamı evlat böyütmək çətindir. Yox, mən sizə bir söz deyim. Uşağı qaynanan böyüdür. 3 yaşınacaq. İndi 2 yaşınacaq. 2 yaşından sonra anam saxladı. 2 yaşınacaq. Mən onun o yaxşılığında yaddan çıxara bilmərəm. Çünki mən də üzr istəyirəm bütün tamaşaçılarımızdan. Süt verə bilmədi, mastit oldu, qapı pəncərə açıq oldu, mənə soyuq oldu, onu da baldızım eləmişdir, əhmətlik. Deməli, o uşaq malitika idi. Deməli, indi yatmasın, uşaq kişinin arvadın aralığında yatırdı. Arvad saat 2-də, 3-də, 4-də, 5-də, 6-da uşaq açan dururdu, dururdu, bələqini dəyişirdi. Əlləri pişə-pişə ona malitkanı pişirib verirdi. Mən o yaxşılıqları yadımdan çıxartmaram. O əsl nənəlik edir mənim evladıma. O saxlayıb, o böyüdür. Amma mən sizə bir söz də deyim, bir etiraf da eləyim sizə. Deməli, uşaq balaca idi. 10 gün idi, xəstəxanadan çıxmışdım. Süt yoxdur, uşaq 3 gündə ağlayır. Elə ağlayır, özü çox sakit uşaqdır. Gidizdir, qalsın orada. Gündə 3 dəfə gidizdir, dəymə. Heç... Qıqqırın da çıxartmırdı. Deməli, hə, bu kəsildi sütdən, ağlayırdı. Mən də baxıram, bu uşaq niyə ağlayır, niyə ağlayır? Birdən elə ürəyimə damdı ki, uşaq ağrışdı. Bildim, sütüm yoxdur. Mənim kiçik baldızım da var idi, o da uşağına süt verirdi. Uşaq elə ağlayır, elə ağlayır. Götürdüm qucağıma uşağı belə. Dedim ki, nə olar, mən də uşağıma süt ver də. Böyük baldızım gəldi, bu dinmədi. Getdim sevini-sevini uşağı gətirim ki, bu əyid istirsin. Uşaq qucağımda içəri girəndə gördüm, böyük baldızım deyir ki, lazım deyir, vermə. Öz uşağın sütsüz qalar.
Ben uşağı böyle tuttum. Ben de ona bir yerde ağladım. İki kilo 800 gram anadan olan uşak kaldı. Bir kilo 400 gram. Kaynatam akşam saat 12'de işten geldi. Gitti hardansa tatlı getirdi. Uşağı yedi, kaytardı. Ona hekim dilinde fandan verirlerdi. Evet. Fandan. Sonra balinsede yattım 2 ay. 2 ay balinsede. Bak hele ben İlham hayatta açlı günlerim çok olur. Açlı günlerim, esiyetli günlerim çok olur. Ben demiştim ağlamayacağım. Ağlayıram ama ne kadarım yok senin. Ha İlham sonra demeli ayrıldım. Başladım anamı sakladı, ben işe düzeldim. 6 yaşında anam verdi bana. Koydum 130 gün ömrəli orta məktəbə. Aliyyə xanımın məktəbinə. Təhmayı sevim. Çox sağ olsun, çox gözəl xanımdır. Oxudu orada. Yaxşı oxuyurdu. Yaxşı oxuyurdu. Böyütdüz, boya başa çatdırdınız. Böyütdüm, boya başa çatdırdım. Hə, çatdırdım boya başa. Ama sağlamlığınızın bahasına. Sağlamlığımın bahasına İlham, ben tiyatrda çok işledim. Aha. Tiyatrda çok işledim ben, heddindən artık. Tiyatrda çok işledim. Mənə Səmayə xanım deyirdi, bizdə əməkdar aktrisamız var, gözəl insan. Səmayə xanım deyirdi ki, Gülnar, sən gündə 3 vizmoy konsertə gedirsən. Sən onun altını sonra çəkəcəksən, ha, indi bilmirsən. Dedim, yox, mənə heç nə olmaz, mən sağlamam, heç nə olmaz. 3 Voismoy konsertə gedirdim. Bütün tamaşalarda oynayırdım ki, mənə premiya yazsınlar. Mən uşağı yaxşı saxlayım. Atam, anama demirdim, mən pulum yoxdur, mən əsiyyət çəkirəm. Onlar heç var. Haçan soruşurlar, yaxşı, amma gələn atam həmcə, qızım, pul, bax, indi... Allah'ın olanından bəli. Hə, gətirirdilər. Hə, bax elə, deməli bir gündə 3 Voismoy konsertə gedirdim. Səhər gedirdim, uşağı qoyurdum məktəbə, oradan gedirdim teatra. Sonra gəlirdim, avtobusu promoy sürdürürdüm teatra. Uşağı, hə, məktəbin oradan uşağı götürürdüm. Gəlirdim yenə uşağı teatrda yedizdirirdim bufetdə. Biraz qucağımda yatırdı, deyirdim, dur, ikinci Voismoy konsertə. Aparırdım yenə, özümlə evi tək qoymadım. Aparırdım yenə Voismoy konsertdə, orada otururdu, dərslərini oxuyurdu. Sonra yenə yuxulu-yuxulu qucağımda, sumkası əlimdə yenə gətirib evə qoyurdum. Orada yenə mən deyirdim, mən gələncə yat, indi mən gələcəm. Üçüncü Voismoy konsertə gedirdim. Sonra rayonlara getdim. Sonra rayonlara getdim, işlədim. İlham, mənim elə günlərim olub ki, məsələn, neçənc il idi? 85 idi, 84 idi. O illərdə bizim zavtrubbamız, gözəl insan, Atabala Səfərov məndən soruşdu ki, mən 3 gün işə getmədim. 3 gün gedə bilmədim. Çünki maaşımızı gecikdirmişdilər. Mən elə bölürdüm də özüm məvacibimi ki, bu maaşda o maaşa çatdıra bilir. Hə, mən işə getmədim. Teatra girəndə maaş alanda Atabala dedi, ay Gülnar sən artasan, sən yoxsan. Bəs niyə məşqlər qalıb? Bizdə də bir nəfər adam məşqə getmədi. Məşq akmenti olur. Özdə əsas rollar məndə. Bəs sən gəlməmsən, bəs niyə belə? Mənim gözüm doldu, üzümü çördüm bir yana. Gəldi, dedi, Gülnar, nə olub? Dedim, heç ata. Sən Allah nə olub? Dedim, valla, uca keçdi. Uca keçdi. Ya, demədi. Demədim ki, mənim 5 qəpik metro pulum yox idi. O 5 qəpiyi də mən necə tapdım? Arsız canım. Onu mən necə tapdım? İşə getdim metrona. İlçinə həmişə 20 qəpik, 40 qəpik belə pul verirdim. Məktəbdə pul qalmadı. Evet. Amma yeməyini qoyurdum. Hə, dedim ki, oğlum, bəqə sumkunda xırda pul olar.
İşi hə, mama var, tapdım, 10 qəpik tapdım. Hə, mən ona gitarı marşımı aldım. Mən neçə eləyirdim. O vaxt aktivlara marşı az idi. Və yavaş yavaş qalxdı. Sonra oldu 120 manat oldu. Bəli, 120 rubl. Hə, 120 rubl. Mən çox işlədiyimə görə, yaxşı işlədiyimə görə mənim nədir, ilk kateqoriyamı qaldırdılar. İkinci ilə götürürlər, qaldırdılar birə, sonra vışı. 90-cı ildə səhnə ustası. Bax, belə aldım. Hə. Günah xanım, deyəcəkdim, hə. O əzab əziyyəti üzə dəyərdimi? Bax, oğul böyüdüz. Dəyərdim. Bir də marşımı alırdım, ilham. Ürəyim boşaldıram sənə. Bilirsiniz, vətənimizin, millətimizin evladları, bəlkə də məni qapalı insan kimi bilir. Deməli, mən həmişə marşımı alırdım, neynirdim. Qoydum stolun üstünə. Bu mənim kartoşka pulum, bu mənim soğan pulum, bu mənim toyuq pulum. Deyirdim, hə, pul qalsa ət alaram. Oradan yazdı uşaq, deyirdim, amma ət lazımdır, elə toğ bəsimizdir. Deməli, uşağınız da sizin hər şeyə qayna olub da? Çox, çox. Məsələn, rayonlara gedirdik teatrından, qastrollara. Firmalarda, safxozlarda konsert verirdik də. Sonra mən özümə gəldim, dirildim. Bir gündə 3 vıcnoy konsert, premiya alırdım hər ay, çox alırdım. Rayonlara gedirdik, konsertdə işləyirdim. İçi öz afişam, öz aktyorlarım vardı. Gedirdim konsertimi oynayırdım, gəlirdim, çatırdım, premiya alırdım. Bax, elə-elə, mən özümü dirçəkdim. Bax, o həmin mami, an ki, sizin əlinizdə pul olmayan vaxtı, bu Elçin oğlunuz, sizdən heç elə bir şey istəyirdim ki, məsəl sizin imkanı? Yox, ayılham. Qurban olum sənə, mən onun bazara gedirdim. Bütün gözünün uçuyuca bir meyviyə baxırdı. Uşaq, məsələn, iqruşka canlı olur da, alırdım. Hər maaş alanda mən ona sonra vəziyyətim yaxşı olanda iqruşka alırdım. Bir uşaq olar, onda gözəl iqruşkalar var və bir belə baxıb istəyirdi. Deyirdim ki, daha ara gedirdim, ona gedirdim də, iqruşka mağazasının qabağından keçəndə. Deyirdim, amma gəl mağazaya baxmaq da, heç nə istəməyəcəm. Dedim, oğlum, bilirəm, heçin istəməyəcəksən. Çox axın. Allah saxlasın. Çox. Mən dedim ki, siz gələcəksiniz, güləcəyi doyuncaq. Sənə dedim, baxdırdım. Sonra adımı da qoyurlar ki, ağladırsan, mən deyim. Ay, Güllər xanım. Arif Quliyev. Ağır keçim. O Arif Quliyevin bir səhnəciyi var, deyir ki, məhkəmədən sonra konsert olacaq. Onun bir səhnəciyi var. Deyir, məhkəmə gedir möhkəm. Zalda oturanlara gəlib Arif Quliyev deyir ki, bax heç kim heç yana gedməyəcək məhkəmədən sonra konsert olacaq. İndi də mən dedim ki, doyunca güləcək. Sən demə, biz doyunca ağladıq ki, sizin nə yaman həyatınız əzablı olub? Çox əzablı olub, həddindən artıq. İndi oğlunuz gəldi, oğlunuz nə işləyir? Oğlum BEDO-nun hüquq fakültəsini qutardı, dövləti. Hüquq şünasıdır. Mən buradan fürsətdən istifadə edirəm, dediniz ki, hərdəş deyil. Mən fürsətdən istifadə edirəm, İlham. Bizim baş prokurorumuz. Gözəl insan. Gözəl insan. Zakir Qararov. Cənab Zakir Qararov. Bir ana kimi öz minnətdarlığımı bildirirəm. Ona görə ki, gənclərə geniş yer verir. Bəli, bəli. Savadlı gəncləri işlə təmin edir. Onlara atalıq qayğısı göstərir. Allah təala bütün yaxşılıqlar onun evladlarının qarşısına çıxar. Amin. O hamıya öz xeyirxah əlin uzadır. Amin. Amin. Və gözəl insandır. Bir də Elçinin müəllimə cənab Nazir Bayramova ana kimi yenə öz minnətdarlığımı bildirirəm. Nazir müəllim çox gözəl insandır.
Çok güzel ürəyi var. Kaş onun kimi savadlı, bacarıqlı oğullarımız vətən üçün çox olaydı. Çox olaydı. Bəli, onsuz da var. Lap çox olsa da yaxşı olar. Mən çox sevinirəm ki, bax belə insanlar bizim prezidentimizin arxasıdır. Dayağıdır. Dayağıdır, qoludur. Belə insanlarımız çox olaydı. Nazır müəllim, mən sizə ana kimi öz minnətdarlığımı bildirirəm. Elçinə əsl savadı verəm, Nazır müəllim olub. Başa düşmədiklərimi, bilmədiklərimi ona öyrədib, ona başa salıb. Qalın-qalın kitabları verirdi, bunu 3 gün oxu mənə qaytar. Mən elə insanların yaxşılığını necə unudum? Necə yaddan çıxarda bilərəm? Onların onsuz, mən həyatda heç vaxt yaxşılıq itirəm adamı onsuz da onların yaxşılığın Allah özü verəcək inşallah. Amin, amin. Çünki niyə? Çünki onlar ki, bax, siz danışdınız həyatınızdan, əzabınızdan, əziyyətinizdən. İndi onlar da baxdılar ki, yəni onlar elə bir insanın evladına köməkliyi eləyiblər ki, o insanın, məsəl üçün, Allah o insana mütləq öz mükafatını verəcək. Yəni bu lazımdır. Satisfaksiya imtihanı ilə keçdi, yüksək balla keçdi. Şükür. Çox sağ olsunlar. Şükür. İndi oğlunuzla bir yerdə yaşayırsınız, yoxsa ayrı qalırsınız? Yox, rayonda işləyir. Aha. Öz də vəzifəsində biraz da böyüklər, böyümüşdən digərlərdilər. Aa, təbrik edirəm. Çox sağ olun. Təbrik edirəm. O gün olsun ki, eşidək hansısa rayonun bir prokurorudur. İnşallah, inşallah. Allah qoysa, ya qismət. Bax, elə əzablı, əziyyətli böyüyən evladlar xalqının da qədrin bilir, millətinin də qədrin bilir, hamının qədrin bilir. Amma o harın insanlar ki, olur ki, harın görmüş, belə hər şeyi doyub. Bax, onlar heç benim qədrim bilmirlər. İlham, bir də mən ona əminəm ki, Elçin həmişə müəlliminin başını dik tutacaq, uca tutacaq. Mən ona əminəm. Müəllimi ona fəxr edəcək. İnşallah. Mən əminəm ona. İnşallah. Günlər xanım. Aycan. Siz məni bu günləri elə çaşdırdınız ki, belə hər şey əksinə getdi. Necə deyim? Bax, mən ona görə sizin verilişə deyirdim ki, İlham, gəlməyim. Ona görə deyirdim ki, gəlməyim. Mən deyirdim ki, qəşəm bugün doyunca güləcəyik, danışacaq, bizi güldürəcəksiniz. Sizin tamaşalarınız var, elə gözəl tamaşalarınız var ki, orada bir obrazda. O da deyirlər ki, əziz tamaşaçılar, güləni, ağlayanın bir dərdi varsa, gülənin min dərdi var. Bax, indi Gülnar xanımı axır ki, o iç dünyasını açdıq, tökdük, baxdıq ki, o boxçada gör nələr var imiş. Biz doğrudan da gördük ki, nələr var imiş. Günlər xanım, siz nələr yaşamışsınız? Bəs müəllimləriniz kim olur? Əsas səhnədə, məsəl üçün, aktör sənəti müəllimləriniz kim olur? Deməli, əsas müəllimlərim Elmira Kuliyeva, Lütfiyar İmanov, sənət müəllimim Azad müəllim, Allah rəhmət eləsin. Sonra Səfdər Turabov, bir də gözəl müəllim, indi bir yerdə yanaşı işləyirik, Faiq Zəhrabov. Lap gözəl. Mənim müəllim. Günah xanım, bəs həyatda dərsi kimdən və nədən almışsınız? Həyat dərsini sizə kim verib? Biri var aktör sənəti dərsi, bir də var həyat dərsi. Bilirsiniz, mən atam, valideynlərim bizi çox istəyirlər. Harada doğulmuşdunuz? Nefçalar ayının Xıllı qəsəbəsində. Deməli, mən Bakıya oxumağa gələndə atam mənə birinci bu sözü dedi ki, qızım, gedirsən. Bəs mən ona görə tez ərə gedməyimin səbəbi nə oldu demədim axı. Məni əmim üstə aparıb gətirirdi. Səhər aparırdı, gəlir, bu adam işindən, gücündən olmuşdu. Ərə verdilər ki, canları tutarsın, aparıb gətirir. Bəni bilmədilər ki, dördündən sonra qayda canları istəyir. Amma verilmirdilər, ay İlham, 8 dəfə ilçi gəlib getdilər, mama canı verilmirdilər ki. Hə, mənə tapşırdı ki, qızım, bax, tez-tez, qardaşlarım tez-tez, hər həftə yanımda idilər. Hə, mənə tapşırdı ki, qızım, bax, şəhər yeridir, Bakıda özə incəsənət institutunda oxuyursan. Bizim institut çox tərbiyəli institut idi, o da səhv, çox ağıllı, çox yaxşı, çox bilirəm, çox gözəl müəllimlərimiz, gözəl tələbə yoldaşlarımız olub. Hə, bircə mənə ona dedi ki, qızım, ehtiyatlı ol. Heç kimdən salam əleyküm eləmə. Bir kursda 5 nəfərsiz, ildə 5 nəfər qəbul idi bizə. Bir kursda sənəm 5 nəfərsiz. Sonra oldu 10 nəfər. Bizim vaxtımızda 10 nəfər oldu. Heç kimdən yoldaşlıq eləmə. Elə qızlar var oğlanlardan bizdə. Bəli, düz deyib. Ehtiyatlı ol.
Ya həyat dərsini atam anam verib mənə. Həyat dərsini bax belə özümdən görə-görə gəlmişəm. Günay xanım, bax açıq etiraf edin. Bax bu vaxta kimi çox gözəl gəlirsiniz. Hər şey də öz qaydasında. Həyatda sizi sevənlər çox olub, yoxsa sizi incidənlər? Məni həyatda incidənlər bircə o vaxtı incimişəm. Mən sonra heç kim məni incitməyib. Bilam, sən özün də bilirsən, amma məni çox istəyir. Hamı məni çox istəyir, hamı mənə mehribandır. Yox, məni incitməyiblər. Mən inciməmişəm, heç kim məni inciməmişəm. Sizi, əlbəttə ki, mən bu sualdır, verirəm, amma mən əmin idim ki, siz bu cavabı verəcəksiniz ki, məni sevənlər çox olub. Günah xanım, bax, elə bayaq dediniz də, məsəl üçün, elə insanın, hər bir insanın həyatında ağırlı, acılı, belə necə xoşa gəlməz hadisələr də olur. Onun həyatda da insanın başına hər şey gələ bilər. Yəni, sizdə elə bir məqam olunmur ki, sizdə heç hal olmayıb, taqət olmayıb, səhniyə çıxarsınız. Aa, o qədə olub ki, 42 qradus qızım ilə mən çıxıb səhnədə tamaşa oynamışam. Dublyarım olmuyor. Mən çıxıb oynamışam. O bir dəfə döyür, iki dəfə döyür, üç dəfə döyür. Çox olur. Həlbəttə skorpomuş gəlirdi, iğnə vururdu, bir dənə dərman atırdım, keçib oynayırdım. Çıxana sonra yenə həmin ki, amma nəsə səhnə güc verir, qüvvət verir, adamın xəstəliyi yaddan çıxır. Bəli. Elə də yaxşı oynayırdım ki, o xəstələnməmişdən də yaxşı. Günay xanım, arzularınıza qanat taxıb uçursunuz, yoxsa o arzularınızı qəfəsə salıb dustaq eləyirsiniz? Mənim uşağım balaca olanda mənim arzularım ancaq onu xoşbəxt görmək idi. Onun əlinə sənət vermək idi. O anadan olanda mənim arzum idi ki, mənim balam hüquqşünası olsun. O vaxtı mənim arzularım. İndi arzum Allaha şükür. Yavaş-yavaş həyata keçir. Neçə ildə evlənib oğlunuz? 2 il yarımdır da. Nəvəniz var da? Nəvəm var. Adını Elgün qoymuşam. Elçindən el götürdüm, Aygündən gün götürdüm. Adını qoydum Elgün. Allah saxlasın. Allah saxlasın. Darıxırsınız mı tez-tez onu görməyəndə? Əlbəttə, indi fikrim var. Otobüsə çıxın, tətilə. Dedim, deyir, çox yox, 3-4 gün qalıb gələrəm. Çox uzaqdadır? Hə, rayonda yaşayırlar. Allah can sağlığı versin. Çox sağ olun. Günay xanım, biz, bax, ümumiyyətlə taliyə, alın yazısına inanırsınız mı? Çox inanıram alın yazısına, çox inanıram taliyə, çox inanıram nəfsə gözə, çox inanıram. Sizdə, məsəl üçün, nəzərə gəldiyiniz anlar özünü hiss edirsinizmi ki, mən nəzərə gəlmişəm? Mən gözə gəlmişəm. Mən indi gözə gəlmərəm. Əvvəllər cavan vaxtı. Olur da. Gözə gəlir. Olur da. İndi mənim nəyimə gözləyirsin. Əvvəllər olur. İndi də gözləyəm. Nə olur maşallah. Yox. Amma inanıram. Var, nəfs göz var. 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 Talih də var. Talih. Uşaq anadan olanda talihi bura yazılır. Ondan sizcə qaçmaq olur, yoxsa yox? Yox, olmur, olmur. Nə qədər istəyirsən qaça bilmirsən? Hara geçsin, arda oca gəlir. Heç qaçmaq olmur. Heç olmur. Heç özünüzü məcbur etmişsinizmi ki, bu taliyədən mən yan qaçım? Məcbur eləcəyin deyəndə ki, o taliyə idi də, alın yazısıydı mənim həyatıma, yazıldı ondan da qutardı. Bugün mən də şükür. Şükür. Bəs Günlər xanım, bəs sizə, indi bir açıq da, etiraf verilir, bəs sizə bir eşq elan eləyən, ondan sonra məhəbbət elan eləyən olun mu, yoxsa olmuyor? İlham, mən özümü elə aparmamışam, dedim sənə eşq elan eləsin. Amma cavanlıqda elçi gələn olub ki, ayrılandan sonra ailə qurmaq, elçi gəlmək. Deməli, mən elçinin 4 yaşı var idi, bizim bir qohumumuz var idi, yaxşı, gözəl insan idilər. Gətirdilər mənə, anama üzüyü verdilər mənim üçün, almaq istəyirdilər. Oğlan da evlənməmişdi, məndən 4 yaş kiçik idi. Arvad bircə ona dedi ki, evladımı gətirməyəcək, özü gələcək, özü uşaq olacaq, özü yaşayacaq. Bunu mənə dedi. Mən gəldim anamın yanına, dedim, onlar nə gətirib, apar, ver, gəl. Ona deyinən ki, Gülnar dedi ki, mən harada, mən balam orada. Bugündən ana mənə demə ki, ailə qur. Mənim talihim deliymiş. O gündən ailə qurmağa bir... Kris. Vəssalam. Kris. Halal olsun. Mən balam.
Halal olsun size. Bütün hayatımı bu şarkı kurtaracağım. Öyle dilerim. Pişman diyorum. Çok hoşbaktım. Çok hoşbaktım. Ama ben diyeyim ki sizin kim analarımız çoktur. Çok. Sizin kim analarımız çoktur. Bəli. Çok. Özlerin öz balalarına. Elçin görürse sizin qədrinizi biləcək mi bu balalar olandan sonra? Yəqin ki. Çoxlu balalar olandan sonra. Bir, iki, üç tane balalar. Yəqin ki. Bax, mən sizə bir söz deyim. Məsələn, biz rayonlara gedirdik də konsert verməyə. Kalqızlar, firmalar o vaxtda. Bizi harada yerləşdirirdilər? Nədir? İpəsiyensada. Bəli. Oturdu. İmkansız İpəsiyensaları idi. Hər otaqda iki kişi. Şəraiti olmayan. Hər otaqda iki qız qalırdı. Ya iki oğlan qalırdı. İki nəfəri yer olduğuna görə mən evladımla qalırdım. Özdəki səhər tezim. 11-də biz kalxoz tarlasında olub konsert verməliyik. Mən də ağcaqana dəqiqə başı belə yiyirdi məni. Bu uşaq gördü ki, mən yata bilmirəm. Mən ona uşağın, o ürəyini mən necə yatdan çıxarda bilərəm. Bir dənə kitab götürürdü, ya qəzet götürürdü, oturırdı yanımda. Mənim ağca qanadlarımı qollayırdı ki, anam yatsın, sabah işə gedəcək. Amma mən getməyə də bilərəm, mən yataram. Elə yıqlad olur. Gözüm açırdım, mama qurban bu işi yatmamış. Yox, mama, ağca qanad çıxdı, sən yat, sən işə gedəndən sonra mən yatacağım. Belə uşağı sevməmək olar. Yox, əlbəttə ki. Bir, bəlkə də bu Allah sizə o tərəfdən xoşbəxtliyinizi aldı, bu tərəfdən gözəl evlat verdi ki, siz o itirilmiş xoşbəxtliyinizin əvəzi olsun və yaşa dolduqca evladınıza baxasınız, fəxr edəyərsiniz. Bəlkə də qurban olma Allaha, Allah heç nəyə əvəzsiz vermir. Ona görə verəm də, bu günümə də şükür. Nə şükür. Günlər xanım, indiki tamaşalardan danışaq. Danışaq. İndi hal-hazırda hansı tamaşalarda oynayırsınız? İndi hal-hazırda Əziz Nesin'in, Türk yazıcısı Əziz Nesin'in bir əsərini götürmüşük. Oruç müəllim götürüb, rejissor Oruç müəllim. Orada bizim Əziz, gözəl xanımımız Afa xanımla bir yerdə. Bir də Arif müəllimlə bir yerdə, Arif Qüyevlə bir yerdə. Üçümüz əsas rollərdə Afa xanımla mənəm. İnşallah. İnşallah gəlib baxarıq. İnşallah. Sentyabrda məşqlərə başlayacaq. Amma belə, amma epizodik rollərdə gəlib bir balaca o bankir adaqlıdan danışaq. Danışaq. Orada o nə obrazda siz yaratmışsınız. Gözəl bir obrazda yaratmışsınız. Bilirsən kiminlə tanış olmuşam? Kiminə? Yuxarıda işləyənlərin birinin arvadı ilə tanış olmuşam, mamacan. Yaxşıdır, yaxşıdır, yaxşıdır. Azmış şu əntiqədir. Olma sabah, savuna günümüz bir də. Savunadan çıxan kimi arvadı götürüb gətirirəm bura. Ne günümüz? Savuna. Savuna bilmirsən nədir? Bu az bulab çürüş qeymiş ki ya. Savunadır. Savunadır, hamam, duş, çim-çim, kisə, maçalka, yuma, duş. Sağla. Az hələ, hələ, hələ. Mənəm çürüşkə. Sağla, ağa, sağla. Az bəlli mi, dilim elə çirə yatır. Götür, gəl, girəl. Götür, gəl, görə kimdir əli yola. Həlim yaman aşağıdır, mahvindir. O nədir setkada? Az bir dənə bu şişi italyanski kofta gətirmişəm. Versace-dir, özü də inennoydu. İtalya'da fabrikondan bir dəyə bıraxıb. Qızlara? Kimin də o bankir adaqlı? Bankir adaqlı bizim əzizimiz Tamara Vəliyevanın əsəridir. Çox gözəl. Çox gözəl dramaturqdur. Həm də Gənc Tamaşaçılar Teatrında Ağ Güvərçinimi də o yazıb. Bizdə Bankir adaqlını, sonra bizdə bir əsər də verdi təhvildə Yərəm Mincavana. Əsər... Necə oldu çəkildi siz o bankir adaqlıya? Əsər gəldi, rollar gölgüsündə gördüm mənə də rol veriblər. Mənə də rol veriblər. Amma çox düzgün seçim eləyiblər o rollarda. Çox düzgün seçim. Elə olur ki, mən məsəl üçün əsərə baxıram, deyirəm, öz-özüyüm də axı, mən də qutarmışam, bilirəm ki, nədir. Deyirəm, bu rol bu adamın deyili. Amma siz elə bil ki, bu rol sizi üçün elə yaradılıb. Elə bir roldə Allah qoysa iki qonşu, iki padroq olur da, Afa xanımla mən. Elə bir şey Allah qoysa, yenə sentyabrda məşq eləyəcək. Allah bizə can sağlığı versin, Afa xanımla. Can sağlığı versin hamımızda. Allah'a şükür, laf yaxşı. Afa xanım da çok güzel xanımdır. Çok, çok, çok. Mən buradan öz salamlarımı getirdim. Güzel insandı, güzel yüreği var, köbre yüreği var. Çok güzel insan. Sizin Allah'tan, bak bu deyik ki, en büyük arzunuz nedir?
En büyük arzusu. İnsan arzusu. Can sağlığı. Canınız ağrıyır ona göre yoksa? Yok, bak bir şey can sağlığı. Bak, cevanlıkta istemirdiniz can sağlığı. Cevanlıkta bakmadım da işledim. Samaya Hanım ne dedi, Gülnar o kadar işleme. Bak sonra altını çekersen dedim, yok. Hele yakışırdı. Hele sağlamam işleyirəm. Allah size can sağlığı versin. Çok sağ olun. Gülnar Hanım, sizinle oturup saatlerle danışaram, yorulmaram. Ve tamaşaçılarımız da özleri bilirler ki, siz çok həddindən artık insanlara gülüş bəxş edən bir xanımsınız. Hətta bir gözünüz ağlayır, bak gülür. Bir gözünüz ağlayır, bir gözünüz gülür, bir gözünüz ağlayır. Biz aktörler hamımız eləyik. Çünkü həssas qəlbə məhbubuz. Həssas qəlbiniz var. Ve onun için de ben hayatta size bilirsiniz neler arzulayıram. Ne? Arzu edirəm ki, Günah Hanım bu vaxta gedə nəyə nail olmamışsınızsa bundan sonra olasınız. Çok sağ olun. Ve siz nəvələrinizə. Çok sağ olun. Baxasınız, evet. Həmişə sevinəsiniz. Size ve Allah size can sağlığı versin doğrudan da. Siz tamaşalarda hələ çox sözünüz qalıb, onlar da deyəsiz. İnşallah. Sonda tamaşaçılarımıza arzularınız. Mən tamaşaçılarımıza ancaq can sağlığı arzulayıram. Can sağlığından güzel şey yoxdur həyatda. Can sağlığı, ruhlu bərəkət. Həmişə ruhlu bərəkət olsunlar. Həmişə sevilsinlər, sevsinlər. Mən de sevirəm. Mən sevirəm vətənimi, günü-gündən gözəlləşən vətənimi. Mən sevirəm prezidentimizi, mən sevirəm prezidentimizin xanımını, mən sevirəm evladımı, anamı. Bütün xalqımıza çox sağ ol deyirəm. Sizin dili şirkətin rəhbərliyi, Vaqif müəllimə. Böyük minnətdarlığımı bildirirəm sizə. Çox sağ olun, mənə dəvət eləmişsiniz. Hamısını çox sağ ol deyirəm. Biz de sizə şəxsən öz adımdan. Bütün etiraf proqramının yaradıcı heyəti adından dərin təşəkkürümüzü bildiririk ki, gəldiniz verilişimizə, sözümü yerə salmadınız və mən sizə dərin minnətdarlığımı bildirirəm və yaradıcılıq uğurları arzulayıram. Günlər xanım, qoy həmişə sizin o gülüşünüz var, o şaqraq bir gülüşünüz əski olmasın heç vaxt. Çox sağ olun. Minnətdaram sizə, sağ olun. Sağ olun, çox sağ olun.